Mən də qətiyyəm. Güzgə baxanda. Bugün, şükürlər olsun ki, kosmetologlarımızda boldu. Bəylər, kişilər, bu dəqiqə doğrudan da botoks üzrə artıq birincidirlər. Beyler. Bəli, bunu nədə bir tane botoks yok ya, anlama bak. Ama mənim bu yaşımda bir dənə də botoksım yoktu. Samirə baxın bir dənə. Zümrüt. Samir heç də, Samir demirəm ki mən. Samir də bəydir də. Nə olsun ki, demədim ki, yəni. Azərbaycanda şov aləmində. Amma bax, sizə lazımdır botoks, Zahir bəy. Bir dişəmə yapmıyorum. Amma məndə bir dənə də botoks yoxdur, Zahir. Yəni, o tərəfə ilişə bilməz. Dostlar,